Füzuli'den Şuşa'ya çəkilən Zəfər yolunun bu ilin avqust ayının sonuna qədər asfaltlanması və istismara verilməsi planlaşdırılır. Bunu Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin İdarə Heyətinin sədri Salih Məmmədov deyib. O Şuşa'ya torpaq yolla gediş gəlişin mümkün olduğunu da qeyd edib. Zəfər yolu adlandırdığımız Bakı, Hacıqabul, Mincivan avtomobil yolunun Füzuli rayon ərazisindəki Əhmədbəyli kəndindən Şuşa şəhərinə olan 101 kilometrlik yolun artıq torpaq yatağı tam hazırdır. Qısa müddətdə o yolun 61 kilometr hissəsi tam minadan təmizlənməyib. Yalnız yol hissəsi 6 metr və 7 metr hissəsi minadan təmizlənib ki, yolu işləmək mümkün olsun. Amma biləsiniz ki, o yol ölkə başçısının tapşırığı ilə ikinci dərəcəli avtomobil yolu kimi çəkiləcək. Avqustun sonuna qədər Zəfər yolumuzu asfalt beton örtüklü hərəkətlə xalqımızın istismarına verəcəyik. Salih Məmmədov Kəlbəcər rayonuna çəkiləcək Gəncə Toğanalı yolundan da danışdı. Bu yol Ömər aşırımından keçməklə çəkiləcək və tikintisinə gələn ay start veriləcək. Hələlik bizim bu düşmən qonşularımızla birgə yaşayışımızın təminatına qədər biz tarixi Kəlbəcər yolu olan Tərtər, Ağdərə, Kəlbəcər yolundan müvəqqəti olaraq istifadə edə bilmirik, amma lazım olanda sülh məramlarla bu gün də istifadə edirik. Ölkə başçımız xalqımızın rahat gedişinin təminatı üçün yeni bir yolun çəkilişinə, hansı ki bu yol el yolu adlanıb həmişə keçmişdə Kəlbəcər cəmaatının el yolu olan Toğana, Murov dağının Ömər zirvəsi deyilir. O Ömər zirvəsi 3263 metr yüksəklikdir. Oradan keçməklə yolun çəkilişini bizə tapşırmış. Biz də layihəçilərlə çox artıq 2 ay yaxındır o yolun layihəsi üzərində işləyirik. Yolun layihələrə həm Avtoyol Dövlət Agentliyinin layihə institutunun işçiləri, həm də Türkiyənin ProYapı layihə təşkilatı var. Onlar birgə işləyir. Bizim qarşımıza qoyulub ki, o yol birinci texniki dərəcəyə uyğun yol şəklində tikilsin. Əvvəlcə nəzərə aldıq 13-cü kilometrdən Toğana Kəlbəcər yolunun tunel şəklində Ömər zirvəsinə qalxmadan orada indi o Yanşaq deyilən kənd var. Ora düşmək üçün orada səviyyəni götürdük ki, ora eyni səviyyədə çıxaq, o hündürlüyə qalxılmasın. Çünki gələcəkdə hərəkətə mane. Tunelin uzunluğu gəldi 12 kilometr çıxdı. Qeyd edək ki, söz gedən yolun tikintisinə mart ayından başlanılacaq. Yolun tunel hissəsinin uzunluğu 12 kilometr nəzərdə tutulurdu. Salih Məmmədov bunun uzun olduğunu bildirərək, layihələndirmədən sonra daha qısa olacağını qeyd edib.